Milli dəyərlər təkcə əcdadlar qarşısında bizim mənəvi borcumuz deyil. Eyni zamanda bu ölkəmizi daim müstəqil saxlamaq, kənar təsirdən qorumaq və nəsillər arasındakı o mənəvi ipləri qırmamaq üçün mütləq lazımdır. Bunu Prezident İlham Əliyev Gənclər Forumunda gənclərin suallarını cavablandırarkən bildirib. Yeni çağırışlara diqqət çəkən dövlət başçısı deyib ki, Azərbaycan gəncləri bundan sonra da vətənpərvərlik əsasında tərbiyə edilməlidir. Açıq deməliyəm, gəncləri belə əyri yola gətirmək, yaxud ki, yoldan çıxarmaq daha asan olur. Ona görə də bu qlobalistlərin şərti olaraq mən onları belə adlandırıram. Sorosçuların məqsədi məhz gənclərdir. Ona görə fondlar yaradılır, o fondlar xətti ilə iyanələr verilir. Müxtəlif, yaxşı, belə gözəl məna daşıyan proqramlar altında məhz bu dağıdıcı missiya həyata keçirilir ki, gəncləri öz dövlətinə qarşı, ilk növbədə öz əcdadlarına qarşı, öz tarixinə qarşı, öz dəyərlərinə qarşı qaldırsınlar və onlardan sonra zombi kimi istifadə etsinlər. Ona görə bizim gənclərimiz bunu bilir və mən dəfələrlə müxtəlif forumlarda həm gənclərlə, təmaslar əsnasında həm müxtəlif çıxışlarda bu məsələyə toxunurdum. Çünki bu aktual məsələdir və bu məsələ aktuallığını heç vaxt itirməyəcək. Bu siyasətin mənbələri dəyişə bilər. Dünyada geosiyasi vəziyyətə bağlıdır bu. Bəzi güc mərkəzləri güclənir, bəziləri zəifləyir. Ancaq sözün düzü onların arasında niyyət nöqteyi nəzərdən böyük fərq mən görmürəm və mənim iş təcrübəm onu deməyə əsas verir. Ona görə milli dəyərlər təkcə əcdadlar qarşısında bizim mənəvi borcumuz deyil. Eyni zamanda ölkəmizi daim müstəqil saxlamaq, ölkəmizi daim kənar təsirdən qorumaq, və nəsillər arasındakı o mənəvi ipləri qırmamaq üçün mütləq bu lazımdır.